Salam hörmətli izləyicilər, hər vaxtınız xeyir olsun. Masazırda 142 nömrəli marşrut avtobusunun dayanacağına yaxın həyət evi çıxıb satışa. Bura həyətidir. Kürsülü evdir. Qoşa daşla inşa edilib. Bura zirzəmisidir. Bura kombi aparatının yeridir. Bu hissədə quraşdırılacaq. Yığcam həyəti var. Daxil olaq evin içərisinə. Solda mətbəxdir. Kupçalı həyət evidir. Bura qonaq otağıdır. Normal ölçülərdə qonaq otağı var. Bura yataq otağıdır. İki otaqdan ibarətdir. Bura isə sanitar qovşağıdır. İlkin qiymət təyin olunub 50 min manat. Real alıcı olsa qiymətdə endirim olacaq. Maraqlanmaq istəyənlər videonun aşağı hissəsində qeyd olunan nömrə ilə əlaqə saxlasın. Əgər sizin də saçlar makineniz varsa bizə müraciət edin. Qısa zamanda satışına kömək edək. Sağ olun, bu qədər.